Tədbirdə Azərbaycanda multikultural mühitin yaranması və formalaşmasında gənclərin, xüsusilə qadınların rolundan danışılıb. Bildirilib ki, multikultural şəraitin cəmiyyətlə yanaşı, ailədə də olması vacibdir. Bugün Azərbaycan multikulturalizm ənənələri və tolerantlıq nümunəsi ilə bütün dünyanın diqqətini özünə cəlb edir. Qaqşaq, caxamın da sibir, şüda daşı daşma xal, izmram arası bil, yarxitektor bol, ruh ilişil. Ölkəmizdə multikultural mühit həyatın bütün sahələrində özünü göstərir. Bildirilib ki, bugün dünyanın qarşısında duran ən mühüm problemlərdən biri fərqli sivilizasiyalar, dinlər, mədəniyyətlər arasında anlaşmanın, əməkdaşlığın optimal yollarının tapılmasıdır. Son illərdə bu mövzuda müxtəlif səviyyəli müzakirələr aparılıb, beynəlxalq konfranslar keçirilib, qurumlar təsis olunub. Azərbaycan özünün mədəni irsi ilə şərqə nə qədər bağlıdırsa, intellektual potensial, elmi-mədəni yenilik və texnologiyaları geniş tədbiq etməsi ilə bir o qədər qərb dünyasına yaxındır. Tədbirdə həmçinin Azərbaycanda multikulturalizmlə bağlı baş verən hadisələrdən və bunun önəmliliyindən, sivilizasiyalar arası münasibətlərin sülh, əminamanlıq, qarşılıqlı diyaloq şəraitində formalaşmasından, vətəndaşlar arasında multikulturalizmin artıq alternativi olmayan həyat tərzinə çevrilməsindən, milli siyasətin tolerantlıq prinsiplərinə sadiq qalmağı və bu siyasətin başqa dövlətləri nümunə ola biləcəyindən, Azərbaycanın əsrlər boyu mədəniyyətlərinin qovuşduğu məkan olmasından və bunun üçün zəruri olan siyasi və sosial şəraitin mövcudluğundan söz açılıb. Sonra məktəblər müxtəlif dillərdə şeirlər söyləyib, mahnılar ifa ediblər. Gülbahar Ülkər, Valid Kərimov, Dünya TV.